Rusiyanın birinci kanalında yayımlanan proqramda Azərbaycana qarşı təxribata yol verilib. Oxu Azza istinadla xəbər verir ki, proqramda uçuşların qadağan olunmasından sonra xaricdə qalan Rusiya vətəndaşlarının ölkəyə qayıtması üçün istifadə edə biləcəkləri ölkələrlə bağlı material təqdim olunub. Lakin, ekranda təqdim olunan xəritədə Azərbaycanın ərazi bütövlüyünə qarşı təxribata yol verilib. Belə ki, Qarabağ ərazisi ayrıca dövlət kimi təqdim olunub. Sosial şəbəkələrdə Rusiya mətbuatında yer alan kobud səhv qəzəblə qarşılanıb. Росавиация и Ростуризм оказывают помощь туристам, которые не могут вернуться домой из-за границы после запрета полетов. Уже согласованы два авиарейса из Европы 4 марта в пятницу из Софии, а 7 в понедельник с острова Мадейра. Прорабатывают и другие маршруты. Кроме того, начали вывозить россиян из Латинской Америки. Сегодня и в субботу ожидается вылет в Москву с мексиканского курорта Канкун, а завтра из Доминиканы. Также для туристов подготовили памятку, как самостоятельно составить оптимальный маршрут. Например, можно попытаться долететь через Турцию, Азербайджан, Армению, Казахстан или Арабские Эмираты.